Aleyküm. Buradan sözüm BID. İstəyir rəsmi servisə, istəyir Çində olan nümayəndələrdir, zavoddur. Bax qardaş, bu maşın dəyib, düzdür, BID-dir. Siyaqul, tok maşın. Bax buradan tutub əzilib. Maşın çırpılıb ağaca, qranatı qırılıb. Səsi eşidirsiniz? Bütün buralar qattalanıb, qırılıb. Generatordan tutmuş hamısı. Görün maşın nə dərəcədə ağaca çırpılıb, düzdür? Görün bir dənə paduşkası açılıb bunun. Bu nə deməkdir ki? Bir dənə paduşkası açılmayıb. Maşın yox vəziyyətdədir. Bir dənə ehtiyat hissəsi yoxdur bu maşının. Bir dənə boltu yoxdur. Mən indi hardan alım bunları? Bir dənə zəhmət olmasa mənə bir dənə cavab verərdiniz. Mən bilim dərdimi kimə deyim. Bax almışıq bunu. Kimə deyim dərdimi?